Azərbaycan ve Ermənistan birgə sərhəd komissiyasının yaxın zamanlarda fəaliyyətə başlaması üçün şərait var. Bunu Xarici İşlər Naziri Ceyhun Bayramov Azərbaycanda səfərdə olan Gürcüstan Xarici İşlər Naziri İlya Daçaşvili ilə birgə brifinqdə deyib. Nazir bildirib ki, post-münaqişə dövründə Azərbaycanın əsas məqsədi bölgədə sülhün təmin edilməsidir. Artıq Ermənistan Xarici İşlər Nazirliyi ilə təmaslarımız nəticəsində mənim bildiyiniz kimi artıq Ermənistan Xarici İşlər Naziri ilə iki telefon danışığım olmuşdur və o cümlədən müzakirə mövzulardan biri bu komissiyanın tərkibinin parametrlərinin müəyyən edilməsidir və onu qeyd edə bilərəm ki, komissiyanın parametri barədə artıq ölkələr arasında razılıq var və düşünürük ki, yaxın zamanlarda komissiya artıq fəaliyyətə başlaması üçün şərait mövcuddur.